İndi də qarpızdan danışacağıq. Yox, boranı ilə qarpızın calağından. Bəlkə də çoxunuza təəccüblü və yeni gəldi bu qarpız növü. Saatlı sakini fermer Ramiz dayı da deyir ki, onun etdiyi bu üsul yenidir. Hələ üstəlik üstünlükləri də var. Saatlının Azadkənd sakini Ramiz Kərimov ilk dəfə olaraq boranı bitkisinə qarpız calağı edib. Nəticədə boranı bitkisinin kökündən qidalanan qarpızı yetişdirməyə nail olub. Elə bilirəm ki, bu respublikada ilk dəfə həyata keçirilən prosesdir və məhsuldarlıq hər tağda 5-6 10-15 kiloluq qarpız yetişir. Məqsəd ondan ibarətdir ki, az sahədə bir neçə belə calaq həyata keçirsin, həmi otaq xəstəliyə davamlı olur, həmi sürətli inkişaf edir, həmi məhsuldarlıq çox artır, üstə də gəl, dad keyfiyyəti də yaxşılaşır. Fermer deyir ki, bu calaq sayəsində tağlar torpaqdan daha çox qidalana bildiyi üçün daha dözümlü olur. Boranın kök sistemi o qədər güclü qida maddələrin torpaqdan sovura bilir ki, o sovurduğu qida maddələrində qarpıza birbaşa ötürdüyünə görə, qarpız adi öz həmyaşıtlarından 2-3 dəfə sürətlə inkişafa gedir və məhsul da tez yetişir. Mütəxəssislər deyir ki, qarpız və balqabaq tağ bitkiləri olduğu üçün calağının həyata keçirilməsi zamanı iri məhsullar əldə etmək mümkündür. Bu bitkilərin calağının bir neçə üsulu var. Calağını əsasən dipçəklərdə ştil üsulundan becərirlər. Haradasa boranın toxumunun qarpıza nisbətən 3-4 gün qabaq əkilir ki, böyük olsun. Boranın kəsirsən, orta filqə hissə, ortadakı o hövzə hissəsini götürürsən, qarpızın da kök hissəsini kəsirsən, adi calaq variantı olur. Yonursan, calaq eləyirsən. Qəhrəmanımız isə növbəti mövsümdə digər bostan bitkilərinin də calağını sınaqdan keçirmək niyyətindədir. Elmir Həsənov, Mirələhbər Hüseynov, Saatlı.